Dövlət qulluğuna ilk dəfə hazırlaşmaq istəyənləri maraqlandıran suallardan biri də hansı təsnifat üçün imtahan verməliyəm sualıdır. Misal üçün, BA təsnifatı və ya BB təsnifatı. Bunlar arasındakı fərq nədir? Təbii ki, bu sual da ən çox verilən suallar arasındadır. Belə deyim, mərkəzi icra hakimiyyəti orqanlarının, yəni nazirliklərdir, müəyyən agentliklər xidmətlərdir, bunların aparatlarında işləmək üçün mütləq BA üzrə keçilər imtahanında iştirak edilməlidir. Misal üçün, deyək ki, hər hansı bir Azərbaycan Respublikasının vətəndaşı Azərbaycan Respublikasının Maliyyə Nazirinin aparatında işləmək istəyirsə, mütləq BA təsnifatı üzrə keçilən imtahanlarda iştirak etməlidir. Və yaxud da ki, hər hansı bir Azərbaycan Respublikasının vətəndaşı deyək ki, Maliyyə Nazirliyinin yanında yaradılan bir o qurumda və yaxud da yerli bölməsində, misal üçün, Maliyyə Nazirliyi yanında yaradılan Dövlət Xəzinədarlıq Agentliyində və yaxud da ki, deyək ki, Yasamal Rayon Maliyyə İdarəsində deyək ki, işləmək istəyirsə, mütləq BB üzrə keçilən imtahanlarda iştirak etməlidir.